tam əminliklə deyirik ki, artıq Azərbaycanda bu yüklər və başqa yüklər kimi tam şəffaf və rəsmi sənədlər əsasında dünya bazar qiymətləri ilə rəsmiləşdirilir. O ki, qaldı satışa, Azərbaycandakı satışa. Quru meyvə Azərbaycandadır, istehsal olunur. Quru meyvə fərdi sahibkarlar tərəfindən də evdə də Azərbaycanda istehsal olunur. Və aydın məsələdir ki, bazarda açıq, yəni bazar iqtisadiyyatıdır. Hara özünə münasib bir qiymətlə onun satışını həyata keçirir.